Hər kəs ara məsafəsi gözlənilmək şərti ilə növbədə dayanır. Daha sonra isə bir-bir içəriyə buraxılır. Bir çox sahələr kimi bu gün Asan Xidmət də öz fəaliyyətini bərpa edib, bu gün artıq vətəndaşların qəbuluna başlanılıb. Vətəndaşlarımız 3 fərqli xidmətdən mobil tətbiq, SMS və portal üzərindən icazə alaraq onlara yaxın olan Asan Xidmətlərə müraciət edib, onlara lazım olan xidmətlərdən yararlana biləcəklər. Sual oluna bilər ki, vətəndaş özü saatı təyin etməyi istəsə necə etməlidir? Bu zaman Asan Qovaz internet saytına daxil olmalı, növbəti gün üçün, yəni bir gün öncədən növbə götürməlidir istədiyi saat üzrə. Vətəndaşlarımıza vaxtın idarə edilməsi baxımından tövsiyə edirik ki, əvvəlcə onlayn növbə götürsünlər, daha sonra SMS icazə sistemindən istifadə etsinlər. Mərkəzə daxil olan hər bir şəxs xüsusi kameralar vasitəsilə ilk öncə onların hərarəti ölçülür, daha sonra isə onlar müəyyən dezinfeksiya qaydalarına əməl etdikdən sonra isə müəyyən yoxlamalardan sonra mərkəzə daxil olurlar. Vətəndaşlarımız növbə götürdüyü saata uyğun mərkəzə yaxınlaşsınlar. Məsələn, saat 11-ə növbə götürüblərsə, saat 9-dan mərkəzə yaxınlaşmağın yəni heç bir faydası yoxdur. Çünki əksinə bu, sıxlığa səbəb ola bilər və sosial izolyasiya tədbirlərini, qaydalarını, məsafəni gözləmək məcburiyyətində olduğumuz üçün tövsiyə olunur ki, saatı düzgün hesablayıb mərkəzə yaxınlaşsın. Əvvəlcədən növbə götürməyən vətəndaşlar asan xidmət mərkəzlərinə buraxılmır. Mərkəzə gələn vətəndaşların hər birinə 3 saatlıq icazə verilir. Əgər vətəndaşın işi mərkəzdə uzun çəkərsə, bu zaman asan xidmət tərəfindən həmin vətəndaşlara polis yoxlamalarını nəzərə alınaraq arayış təqdim olunur. Həmin arayışda isə vətəndaşın burada qaldığı artıq saatlar qeyd olunur. Qaydalar bölgələrdə daxil olmaqla bütün asan xidmət mərkəzlərinə aiddir. Əlavə edək ki, hərarəti olan heç bir vətəndaş mərkəzlərə buraxılmır.